Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisinə keçən hissəsində etiraz aksiyası isə 116 gündür ki davam edir. Yol humanitar məqsədlər üçün tam açıqdır. Aksiyanın gedişi barədə son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, buyur, eşidirik səni. Salam Röya, hər vaxtınız xeyirli olsun. Siz tamaşaçılarımızı salamlayırıq. Bəli, 116-cı günün də sonuna yaxınlaşırıq. Bugün elə ötən günlərdə olduğu kimi heç nə dəyişmədi aksiya yerində. Tam 116 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyasını həyata keçirən gənclərin tələbləri hələ də ödənməmiş qalmaqdadır. Yenə yolun hər iki istiqamətində şüarlar səslənir və ödənməsə də tələblər rəli sürülür. Və gün ərzində elə ötən günlərdə olduğu kimi kifayət qədər avtomobillərin hərəkətini də qeydə aldıq. Ümumilikdə bu saata qədər aksiya keçirilən ərazidən 87 ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə aid təminat təchizat avtomobilləri hərəkət etdi və avtomobillərin çox hissəsi əsasən Laçından Xankəndinə humanitar yükləri daşıyan avtomobillər oldu. Bugün Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillərin keçidini müşahidə etmədik. Ötən gün bildirmişdik həm Beynəlxalq Qızılxaç, həm də Rusiya sülh məramlı kontingentinə aid xüsusi avtomobillərdə Xankəndində yaşayan erməni əsirli vətəndaşların Laçın istiqamətinə hərəkətini qeydə almışdıq, amma bugün bunlar baş vermədi. Aksiya isə davam edir. İştirakçılar iddialı şəkildə tələblərinə doğru hərəkət edirlər və bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bu mübarizəni davam etdirəcəklər. Röya, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Təşəkkür edirik ətraflı məlumata görə.